Azərbaycanın gigiyenik kağız markası Sun, məktəbli layihəsi çərçivəsində 25 məktəbdə 2000-dən çox ibtidai sinif şagirdi ilə görüşüb. Layihənin əsas məqsədi uşaqlara gündəlik gigiyena vərdişlərini öyrətmək və sağlam həyat tərzinə təşviq etmək olub. Sun gigiyenik kağız markası məktəbli layihəsi çərçivəsində 25 məktəbdə 2000-dən çox ibtidai sinif şagirdi ilə görüşüb. Məlumatlandırıcı və əyləncəli cizgi filminin nümayişi ilə başlayan tədbirlər sonrasında gigiyenanın insan sağlamlığındakı əhəmiyyətinin izahı ilə davam edib. Daha sonra həkimlər gündəlik gigiyena qaydalarını, tualetdə yuyunduqdan sonra qurulanmağın əhəmiyyətini, qurulanmadıqda xəstəliklərin yarana biləcəyini anlaşılan və əyləncəli bir şəkildə izah edib. Uşaqlara sağlam qalmaq və xəstəliklərdən qorunmaq üçün gündəlik həyatda tualet kağızı, cib və yaş dəsmal istifadəsinin vacibliyi barədə maarifləndirici bilgilər verilib. Daha sonra isə əyləncəli karaoke hissəsi təşkil olunub və şəxsi gigiyena mövzusunda yaradıcı müsabiqə təşkil edilib. Sun, gələcək sağlam olsun.